bunlar yenə də çox belə kəskin söyüşlər söyür. Və qalanlardakı adi insanlardır, sadə insanlardır, baxırsan, yəni ki, hansısa bir rayonda yaşayır, kənddə yaşayır. Amma onlara dur deyən də yoxdur. Çünki onlar cəzalandırılmadıqca bu məsələlər şişir. Amma təbii ki, əgər bu məsələ... Sizin bu baxışınız var, onunla həll olunmayacaq məsələ. Yox, indi qoy, mən tamamlayayım, təbii ki, mən deyim... Virtual ələmdə üzr istəyirəm, bu həmişə deyirsiniz, sən də Fazil müəllimdə, o da deyirsiniz. Bu hüquqşünas da buradadır, mən də əsəfə oxumuş adam kimi deyim. Bir şey ki, virtual ələmdə cinayətdirsə, gerçək ələmdə də cinayətdir. İndi təqqir cinayətdirsə, istər kütləvi informasiya vasitələrində istifadə olunmaqla olunur, istərsə də sosial mediyada olunur, ənənəvi mediyada olunur, o yenə də cinayətdir. Görsünüz mü, yəni baxışınız düzgündür. Elə axı, belə... Niyə ki? Yəni, orada düzgün olmayan nədir ki? Sosial açıq, aydın... Verdiyiz məlumat səhvdir, mən onu deyirəm. Yox, söhbət bundan gedir ki, əgər bir ümumi real dünyamızda bir cinayət baş verirsə, təbii ki, onlar cinayət məsuliyyətinə cəlb olunurlar. Amma sosial şəbəkələrdə olan cinayətlər isə demək olar ki, tamamən nəzarətdən kənar qalır. Polisə müraciət edir, polis cəzalandırsın. Real həyatda bu... Yox, qanunla tənzimləmək. Fikirlərini bitirsin, sonra dərhal davam edək, Tural Bey. Bir dəqiqə, real həyatda bu az baş verir. Və bütün cinayətlər demək olar ki, olubsa, bununla bağlı müəyyən tədbir görülür. Amma sosial şəbəkədə bir deyək ki, nəfər hədəfə alınırsa, baxın, siz onu deyirsiniz. Sizinlə bağlı yazılsın bir yalan bir məlumat. Məsələn, yazılsın ki, məsələn, siz demişsiniz ki, məsələn, biz məsələn də Azərbaycan xalqı ilə bağlı tutaq ki, nəsə bir söz işlətmişsiniz. Kim deyib onu məsələn? Məsələn də tutaq ki, sizin adınızdan kimsə saxta yazdır. Gedirəm məkilin yanına məhkəmə müraciət edirəm. Məhkəmə də o verir. Bir dəqiqə gözləyin. Yazdıb, siz onu yazan A şəxsiyyətli bir insandır. Verdiniz onu məhkəməyə. O sosial şəbəkənin altında yazılan şərhlər orada 5.000, 6.000 şərh yazılacaq. O 5.000, 6.000 insanın hamısı sizi təhqir edəcək. Bunun üçün də... Elə yaşamaq lazım ki, adamı 5.000 adam təhqir eləməsin. Yox, söhbət fake profillərdən gətiriyor. Siz bu məsələni populizmə bağlamayın. İnsanların xoşuna gəlmək cəhdində göstərməyin. Daxil işlər nazirin kimi cinayət gəlməsin. Razı bəy, bir dəqiqə zəhmət olmasa, bir dəqiqə bir danışaq burada. Razı bəy, buyurun. Məsələ, bilirsiniz, məsələ bütün dünyada hüquqi cəhətdən tənzimlənir. Tənzimlənməsini istəyirik ki, bir çox insanlar özünün cəzasız hiss etməsin. Heç kim, heç kimin cəzalandırılmasını istəmir. Amma sosial şəbəkələr haqqında qanun, Türkiyədə necə qəbul olundu, digər ölkələrdə qəbul olundu. Buna uyğun şəkildə sosial şəbəkələr haqqında qanun qəbul olundu. Hər kəs də ona uyğun fəaliyyət göstərir. Kim ona uymayacaqsa, demək ki, cinayət məsuliyyətinə cəlb oluna bilər. Bugün YouTube şəbəkəsində bütün insanlar, demək, orada illərlə qalan videolar var. Onun hər gündə orada söhüşlərin sayı artır. Demək, elə video var ki, onun altında 10 min söhüş var. Və siz bunları sayırsınız? Onu edən, onu o yazan, demək ki, o baxışlara görə pul qazanır. Bir də YouTube şəbəkəsi pul qazanır. Amma kimsə təhqir olunur, alçaldılır, şəxsiyyətin toxunulmazlığı pozulur. Bu, qanun pozulmasıdır. Kim şəxsiyyət toxunulmazdır? Razı bəy, təşəkkür edirik. Siz qanun layihəsinin qəbul olunmasına toxundunuz. Biz mütləq indi idarələyən dəqiqələrdə həmin qanun layihəsində hansı müddəalara mütləq toxunmaq lazımdır? Onu incəliyərik izninizdə. Tural bəy, sizə də... Yox, balaca bir dənə cümlə də əlavə eləyəm. Yox, siz indi sözləsən, polemik çevirəcək. Yox, polemik eləmirəm, polemik eləmirəm. Yəni, adam, razı bəy, mən hörmətim var. Amma adamı fake newsdan danışa-danışa özün fake news bıraxması, özü də çox qərib bir şeydir. Yəni, sosial medianın qanunu tənzimləməsi, Türkiyə Cumhuriyyəti, bəli, prezident qərar, yəni bu araş kimi verəm, qərarnama vardı, onlar da prezident qərarnamı verdi. O qərarnamənin də sosial şəbəkələrdən fəaliyyəti xeyli məhdudlaşdırır. Yox, YouTube-un burada bazası olmalıdır, şeyin burada bazası olmalıdır. Yəni, bu fəaliyyətin tənzimləməsi deyil, Azərbaycanda şey hüquqla tənzimləyir, cinayət məcəlləsi var və səlam. Yəni, verdiyiz məlumat səhvdir. Bəs salam. Bir məsələ var ki, baza deyəndə hüquqi məsələlər nəzərdə tutulur. Çox mu, bloger Fərid Fərdəşinas? Türkiyə YouTube və Facebook-u məcbur eləyir ki, gəl mənim ölkəmdə vergi ödəyicisi kimi qeydiyyatdan keç, mənim vergilərimi də, bunu Amerika aparma. Yəni, burada yerli nümayəndəlik deyəndə bu nəzərdə tutulur. Bu, hər hansı bir hüquqi müdaxilə deyil. Yəni, bunun açması bundan ibarətdir.
Ondan əlavə olaraq Rusiyada da həmin qanun qəbul olunub. Rusiyada hansısa tərzdə ola bilər texniki məqamlar, bilmirəm, hansısa tərzdə şəxsiyyət vəsiqəsinin və yaxud pasportun sosial profil açanda bağlanmasını artıq təmin edə bilən bir... Adım, mən təkcib edəm ki, demokratik vəcələr tədürbəsindən danışaq. 10 min komment yazan, 10 min şərh yazan insanın hər birini ayrı-ayrılıqda məsuliyyətə cəlb etmək olar. Biz davam edək. Cəbbar Bayramova söz verək, dönəcək yerə. 30 saniyə burada indi hörmətli Tural bəy də fikrini bildirdi, Aynur xanım da fikrini bildirdi. Belə təqdim olunmasın ki, mən sosial şəbəkələr haqqında qanunla insanların azadlığını məhdudlaşdırmağın tərəfdarıyam. Mən insan hüquqları, parlamentin insan hüquqları komitəsinin fəal üzviyəm və Azərbaycanda ən çox insan hüquqları və azadlıqlar uğrunda mübarizə aparan insanlardan biriyəm. Mən tamamən bunun əleyhinəyəm. Mənim dediyim məsələ tam başqadır. Əgər biz fiziki bir çap orqanlarını nəzarət edə biliriksə, sosial şəbəkələr də nəzarət olunsun. İnsanların hüquq azadlaşdırılmasın. Hər kəs yazdığına görə məsuliyyət daşıdır. Kimsə yazacaq orada, kimisə şərait yaradacaq ki, təhqir olursun, onun qarşısını alaq. Tamamən bu qanuna bir məsələdir. Eynən media haqqında qanun, sosial şəbəkələr haqqında qanun. İnsanların azadlığı məhdudlaşdırmamaqla və mən düşünmürəm ki, demək bu şəxsiyyət vəsiqəsi ilə qeydiyyat olmalıdır. Mən bunun dəleyiniyəm. Yəni, insanların bu şəkildə azadlığını məhrum etmək olmaz. Amma ciddi şəkildə bu məsələlər müzakirə olunub, bir qərar qəbul oluna bilər. Bir 30 saniyədə mən götürürəm. Buyurun. Birinci media, yəqin sizin vaxtınızda qəbul olunmayıb deyə məlumatınız yoxdur. Media azadlığı haqqında Azərbaycanın qanunu yoxdur. Çiv haqqında qanun var. 98-ci qəbul olunub. Bu bir. İkincisi, baxın, Azərbaycan içində telefona baxırsan, dedim ki, konstitusiyaya baxıram, maddə. Bizim studiyada 450-dən ilk qonaqsız ki, siz telefona baxırsınız, ayıb yox, bu dəfə geçirdik. Çünki Azərbaycan konstitusiyasını əzbər bilmədim, məcə görəm, məllim əzbər bilmədim. Mövzuya qaydaq, lütfən. Maddə 50. 50-ci maddə ikinci hissə, kütləvi informasiya vasitələrinin azadlığına təminat verilir. Kütləvi informasiya vasitələrində, o cümlədən, mətbuatda dövlət senzurası qadağandır. Biz buna sosial media kimi deyirsə və nəzarət sözünə istifadə edirik. Bu çox səhv sözdür. Nəzarət nə deməkdir? Hər kəs öz prosesi gedəcək, mətbuat istədiyini yazacaq, çeyiləyəcək və kütləvi və məhkəmələr də mübahisələndirəndə qərar verəcək. Bu nəzarət sözün birinci, o səhvdir. İkinci, Razim əlim dediyi də ki, sizi dediyiz konstitusiyadır. Göstərdim. Yəni, nəzarət edilməyə gedəcək. Mesaj yazmamışdan qabaq gedib parlamentdə soruşub, sizdən soruşub yazacaq. Sözçülüklə məşğul. Sözçülüklə məşğul deyil. Mən sizi dediyiz konstitusiyadır deyil. Valla tamamen özünüzün aid olmayan meselelerden danışır. Konstitusiyama aid değil. Müzakirəmizə qısa fasilə. Sosial şəbəkədə çox şahid oluruq. Tural bəy, istəyərdim məsələyə münasibət bildirəsiz. Bəzən bizdə linçləmə kampaniyası ilə ictimai qınağı qarışdırırlar. Onların arasındakı incə xət harada qırılır? Bəli, bu məsələ var. İctimai qınağla linçi ayırmaq. Sosial linçi bir də mənfi negativ şərhlər, kiber zorbalıq deyirlərdi. O da çox önəmli bir əhəmiyyətli bir şeydir. Yəni, adətən əslində bu çox ciddi, bu internetin problemlərlə bağlı danışan, deyək ki, ən axırda ki, sosial linçdir. Ən axırda ki, sosial linçdir. Və sosial linçində əlbəttə ki, təşkil edən bir şey var. Sizin dediyiniz, o barədə çox önəmlidir. İctimai qınaq var. Ona qalsa, əgər hər hansı bir mövzu olursa, ona qalsa, ənənəvi media dövrünə qayda, jurnalistlər ona bağlı yazı yazırlarsa, ona bağlı tənqid edirlərsə çoxlu adamlar falan, ya bu da linçdir. Yəni, bu hamı tanıdığımız, hər gün köşədə olan adamlardır. Burada əsas həll edici amil provokasiya amilidir. Sosial linçdir. Yəni, bu provokativ şəkildə olur tədbirlər. Yəni, müəyyən bir qrupa qarşı yönəlib, müəyyən bir fikirə qarşı yönəlib. Məsələn, sən maraqlı şey deyim. Hər ən öz deyiləri öz peşəsi ilə düşünür də, müəllimin dediyi hüquqla bağlı şey əlbəttə çox ağla batandı, yəni əlbəttə ki, şimdi texnik tərəfim bilir. Amma bütün o şeylər hamısı Milli Məclisdə Mülki Məcəlliyə, Cinayət Məcəlləsinə verilən əlavə düzəlişlə həll oluna bilər, bir məhkəmədə həll oluna bilər. Yəni, Qazi mənim, görürsünüz, siz daha önəmli məsələ budur. Və indi burada çox vacib şeylər nə deyirik? İngiltərdə, məsələn, statistika aparılmışdı, BBC idman servisi. Son 5 il ərzində qadın, çox maraqlı ki, qadın idmançıların İngiltərə milli komandalarında oynayan futbol, voleybol, bütün oynayan mindən artıq qadın idmançının sosial şəbəkələri analiz edilmişdi və maraqlı idi ki, görülmüşdür ki, bu nifrət şərhləri və yaxud bir neçə kontekst vardır, çünki irqinə görə deyən var və yaxud
bu bizdəkilər bunu pis bənədə başa düşmürlər. Yəni o əlbəttə doğru şey sayılır. Məsələn yazır ki, arvad sən otur evində də sən nə gedib orada futbol oynayırsan falan, bu cür şəhlə falan. Və görün ki, son 5 ildə 2 dəfə artıb bu şəhlər. 2 dəfə artır. Yəni bu artıq və indi deyirəm linçlə şeyi bunun orada da şəhləri ayırmaq lazımdır. Yəni linç nədir? Tutaq ki, biri bir dənə hadisə oldu dedi. Hə, parlamentdə deputatlarımız olur, nə ictimai xadimlər, yazıçılar, nəsə deyir, aləm dəyər bir-birinə. Düzdürmü? Hamı orada götürüb yazır. Bu konkret bir şeydir. Bir də var ki, dəxli olmadan, yəni məsələn, oturmuşsan məsələn, idmançı idman məşqdən sonra şəkil paylaşır və ya futbolçu deyir ki, zənci nə bilir futbol nədir? Yəni dırnaq arasında. Yəni bu cür şərhlər falan. Yəni onun da o mövsimi dövrəliyi məsələsi ilə bunları əlbəttə ki, fərqləndirmək lazımdır. İndi burada Fərid bəy dediyi çox maraqlıdır. Deyir ki, yəni o şərh yazanı deyir bilmirlər ki, bu adamlar yəni bu cinayətdir. Mən bu işin biraz psixoloji qatına da tərəfinə də deyim. Orada oturub mesaj yazan insan kiməsə Razi bəyə mənə falan, Aynur xanım inanmıram ben falan. negatif bir şerh yazan adam başa düşmür ki bu adam. Bu oturup evde arvadıyla savaşıp əsəbləşib gördü orada Seymur Baydana döşədim ki sən kimi əclaflardın o milleti şeyləm falan. O başa düşmür ki o karşı tərəfdə olan insan da insandır. Onun da hissləri var, duyğuları var, onun da necə deyirlər, hissiyatı var, o da təhqir oluna bilir, o da təsirlənir, o da ağrı keçirdir, o da insandır. O bir ara şəhərdə Hüseydin plakatları açılmışdır, heyvanlar da ağrını insanlar kimi duyurlar. Yəni o da insandır da. Amma bu sosial şəbəkədə də telefonla orada ünsiyyət bağlayır deyə bunu bir virtual, yəni, video game kimi, oyun kimi, nə bilim belə düşünə o kimi, şey kimi təsəvvür. Başa düşmür ki, orada da əti olan, qanı olan, hissləri olan insandır. Və indi yəni, siz bütün bu proseslər hətta fərqində olmadan da baş verə bilir. Əlbəttə. Və indi bir də sonda bir acı bir də eləyim. Yəni, insanların psixoloji durumları falanlar əlbəttə burada çox son dərəcə həll edici rol oynayır. Biz ənənəvi media dövrünə qayıtsaq, insanların çox az bir hissəsinin yəni mediaya çıxmaq imkanı vardı. Mediada çıxış eləmək, məqalə yazmaq, radioda və ya televiziyada. İndi amma insanların hamısında belə bir imkanı var. Yəni ki, o hər hansı mövzuna bağlı fikir bildirsin, yəni mövqe bildirsin. Görürsən, oturub dağın başında şey açır, nə canlı yayım açır. Amma bu tərəfdən biz fikir ki, bəli, bu imkanı verdi, bu azadlığı verdi insanlara, verdi sosial media vasitəsinə. Bəs bu fikri verdikmi? O insan, yəni jurnalistin məsələn kütləvi informasiya haqqında qanun var, yayım haqqında qanun var, jurnalistin peşə kodeksi var, cinayət məcəlləsinin maddələri var, jurnalist bunları bilir və onlara əsasən etibarlı mənbə anlayışı var, hansı hallarda yayılmaq olar, nə bilim təksib hansı hallarda, bu bir işdir, cəmi 4 il bu universitetdə Aynur xanım müəllim bir. Amma adi bir insan bunların heç birinin qaydasını bilmir. Və məsələn götürüb elə bilir ki, yəni media savadlığı anlayışına burada gəlib çıxırıq da. Və məsələn məşhur Reuters-də agentliyinin bir jurnalisti, Azərbaycan bürosunun rəhbəri mətbuat seçki günündə müşahidə edir məntəqələri və oradakı ziyalılardan biri Reuters-in müxbirinə verdiyi sual, Instagramda səhifəz var. Yəni belə bir səviyyədə əlbəttə ki biz o media savadlığı səviyyəsində biz nə linç məsələsini həll edə bilərik, nə o bullyingi, zorakılığı filan. Və bunun üçün əlbəttə ki biz hamımız əlbəttə ürəkdən deyirik ki, hamımız deyirik ki, maarifçilik olmalıdır. Amma aydın ki maarifçilik çox uzun davam edən bir prosesdir və o qədər də yəni hamı bir gündə maariflənib çüçəyə düşmür. Bəzən çox haqsız şəkildə insanın ictimai və siyasi nüfuzuna qəsdən zərər vurmaq və yalan məlumat paylaşmaq. Məsələn, onu etmişdi, o bir, mən onu araşdırdım elə dünən, araşdırdım, İlham Əhmədov adlı bir vəkildir, sonra öyrəndim, bugün vəkillər kollegiyasının əlaqə saxladım, aydın oldu ki, onu vəkillər kollegiyasından qovublar. Sonra mən ondan bayılıb paylaşım elədim. Artıq mənə ona qədər müraciət daxil olub ki, birindən 8000, birindən 15000, birindən 6000, birindən 3000 neçə illərdir pullar alıb. Yəni bu fırıldaqçılıq və dələduzluqla məşğul. Cinayət mi? Cinayət yəni, dedilər üzə. Mən indi gəldim ki, yox, bir dəqiqə. Mən indi bunu müzakirə. Mən indi bunu bitirsən, Tural dərhal qayıdır. Başqasına ağır qəsdən bilərəkdən başqasına ağır cinayət ittiham etmə. Fikrini bildirsən, dərhal qayıdır. Bir dəqiqə gözləyin. Yəni bu müraciət oldu.
mən indi məhkəməyə məsələn bununla bağlı müraciət edəcəyət olmalıdır. Tural bəy, söz sizdədir, buyurun. Vallahi Razim müəllim, mən çoxdan tanıdım. Bu amma nə vaxt da görüşmürük. Bu qədər dəyişdiyini bilmirəm. Birincisi əvvəl deyirsiniz təzə qanun, bilmirəm o qanunda nə yazırsınız, o qalaq qaraq. Amma indi vardı cinayət məcəlləsi var. Orada yazılıb ki başqasına bilərəkdən qəsdən ağır cinayətdə ittiham etmə maddə var. Hətta bir dəfə ifadə verəndə baş prokurorluqda bir məsələlə bağlı. Orada baş prokuror o dövrdə 147-148 maddələrinin xüsusi ittiham qaydasının çıxardılması, yəni xüsusi ittiham nədir? Həbs. Onun çıxardılması ilə bağlı müzakirə gedirdi. ATƏT falan elə tələbi vardı. Prokuror mənə dedi ki, dedi o çıxarsalar nə olacaq ki? Yəni media ilə bağlı olan. Dedim yəni dedi yazılar nə bu korrupsiya ilə onunla bağlı falan bağlı. O bir maddə işlədəcək ki, qəsdən ağır cinayətdə ittiham etmə. Razım, mən burada deputatdır, millət vəkilidir. Hüququ hamımızdan yaxşı bilməli olmalıdır. Adamın adını deyir, familiyasını deyir, peşəsini deyir və onun fırıldaqçılıq, dələduzluqla məşğul olduğunu açıq şəkildə deyir. Ondan sonra durub deyir ki, etik məsələlər diqqət eləmək lazımdır. Siz hüquqi bir prosedur, hüquqi bir pozuntuya yol verirsiniz. Sonra isə hansı bir bədbəxtin orada oturub gecə bir dənə YouTube-a yazdığı bir dənə kommenti. Çünki mənim əlimdə sənədlər var, verilir, aydınlaşdırmışam. Və mən də təəssüf edirəm ki, Tural bəy, populizmlə məşğul olma. Mənim üzərimdə qoyma. Bir dənə səbəb olun. Cəbar bəy, buyurun. Özü əgər təsdiq eləsədi ki, mən bilirəm, dələduzluq eləyib filan kəsin barəsində. Dedi ki, mənə belə bir məlumat çatdı. Mənə belə bir şey demədi. Elə demədi. Yox, eyni şey deyil. Elə demədi. Dedi ki, adamın adı budur, eşitdim ki, bundan pul alır. Və bu idi. İkincisi də şayənin tirajlanması. Şayə deyil, bu əlimdə sənədlərim var. Xahiş edirəm. Xahiş edirəm. Mənə bu məktublar göndərilib. Mən vəkillər kollegiyasından hazır sənəd istəmişəm, verilib mənə. Mən belə demirəm. Xahiş edirəm. Vəkillər kollegiyasına sənəd verirsən. Xahiş edirəm. Durub burada mənim üzərimdə məsələni qurub. Sizin başqa mövzular var. Mövzuya qayıdaq, xahiş edirəm. Tamaşaçımız yazır. Tamaşaçımız yazır ki, Asif Zülfüqarov yazır ki, vacib olan fərdin öz yazı və marifləndirmə ciddi məsələlər, özünü ölüm həddinə çatdıran məsələlər və digər hüquq müstəvidə həll oluna bilən məsələləri hüquq müstəvisində daşıyıb məhkəmədə həll etmək, sonra bunun nəticələrini paylaşmaq ki, yoldaşlar, baxın, belə bir şey baş verdi və bu belə həll olundu, yavaş-yavaş artıq cəmiyyət bir məsuliyyət hiss edəcək. Cyberbullying araşdırsa, bunun da kökündə yenə də maarifləndirmə dayanacaq. Və bu da ən faydalı yol ola bilər, hə, Tural bəy? Təbii, hüququn onsa prinsiplərindən biri də budur ki, yəni fəlsəfəsindən biri budur ki, cəza bir adama niyə görə verir? Təkcə onu cəzalandırmaq üçün verilmir ki, həm də cəmiyyət üçün verilir ki, yəni görç olsun da falan. İnsanlar üçün ki, həm də o cəzadan çəkindirmə məqsədi daşıyır. Bu mənimdə baxdıqda əslində, məsələn, tutaq ki, ayrı-ayrı ölkələrin təcrübəsi falan əlbəttə ki, başqadır. Məsələn, Türkiyədə da dərinə təfərrüata inmək istəmirəm. Konstitusiyasında bizdə də var bu maddədə, prezidentin təhqir edilməsindən belə maddə Türkiyədə var. Və o maddəyə artıq, yəni son mən xatırlayıram, 1700 nəfərdən artıq adam cəzalandırılıb o maddənə. Yəni bir o maddənə. Və əlbəttə bu da problem. Yəni o politoloji tərəflərinə gedmirəm. Əslində onlar tamamilə səhv tətbiq edirlər. Çünki keçmiş Türkiyə konstitusiyasında prezident müstəqil idi. Partiyasız idi. Partiyalar üstü bir figuru idi. Ona görə də heç kim o təhqir eləmədi. Amma indi konkret özü gedib ayrı-ayrı partiyaların ünvanına şeylər deyirsə, yəni özü artıq siyasi predmetin, siyasi partiyalar arasında bir oyunca çevrilir. İndi məsələ nədədir? Amma Türkiyədə görürük ki, o məsələ, məsələnin, müəllim deyir, mən hüquqşünatçı çox yaxşı başa düşürəm. Bunların qabağında kağız var, qanun var, budur. Amma onu dəyişmək olar, o xüsusi tam qaydasını çevirmək olar, millət vəkilimiz də dəstək versə yaxşı olar. Yəni, YouTube-da kommentlər saymaqdansa. Yəni, o mənə də baxanda görür ki, biz ölkədə hər bir şeydən qabaq, hər bir şeydən qabaq. İnsan son anda gəlib nəyə çıxır, o əxlaqın əsas ölkümünə ki, özü əraba görmə deyir, başqasına da əraba görmə. Bu çox, təqiqətən, bəşəri bir prinsipdir və hər bir insanın da bu mənəvi əxlaqı yetkinliyə çatması lazımdır. Və bəşəriyyətin də xilası ancaq və ancaq buradadır. Və bu proseslərdə də bir məqamı da qeyd eləmək istəyirəm. Yəni, insanlıq, bəşəriyyət nə vaxt inkişaf eləyir, nə vaxt insanlar inkişaf eləyiblər, o 3000 adam idi biz o bir zamanlar Afrikada olan, bəlkə bir soyuq, bir quraqlıq bizi məhv eləyə bilərdi. Amma biz oradan Homo sapienslərə çoxaldıq, dünyanın hər tərəfinə yayıldıq, fərqli mədəniyyətlər, böyük mədəniyyətlər, fərqli sivilizasiyalar qurduq. Amma hamımız o adamların o 3000 adamla cövb törəmişdi. Bəşər övladı bu yetkinliyə qayıdıb çatmalıdır. Və bunun üçün də ən önəmli şey nədir? Empatiya, başqasını anlamaq, başqasının dərdini anlamaq, onun hisslərini bilmək. İndi açıq deyək,
Mən ictimai personaj kimi, yəni nə qədər ictimai personaj adlandırmaq olsa, çox deyim ki, bizim bəzi yazıcı dostlarımızdan fərqli olaraq heç vaxtı, heç bir zaman Salih xanım da təsdiqləyər də, heç media linçinə məruz qalmamışam, sosial linçə. Bunun heç vaxt məruz qalmamışam. Amma bəzən də, amma bir əvvəl o fərqlənir, tipologiyan fərqləndirilmir, yəni sosial linç başqa, bir də ki, ayrı-ayrı nifrət kommentləri falan bu şəhərlər başqa. Amma mən həqiqətən də baxıram, bir insanı mənə nifrət aidiyyatı olmadan, məsələn, çox sadə bir şey yazam ki, bu belədir buna görə. Deyir, yox, yalan deyirsən falan, belə, sən harda tapdılar, çıxartdılar, nəmin nədir falan. Deyirəm, elə deyil də, deyir, alternativ fikir özümüz yoxdur, yəni belə-belə adamlar. Amma valla mən o adamlara da qarşı əsəbləşmirəm də, şey eləmirəm də. Niyə görə? O da insandır, onun da dərdi var, sər var, min dənə problemlər var, yoxsulluqdur, işdə bəlkə müdürünə söz deyə bilmir, evdə atasına bir söz deyə bilmir. Bəlkə evlənəndə... O zaman sizə mi deməlidir o sözü? İndi o deyəcək. Bəlkə evlənəndə belə bu bədbaxtdan bir şey soruşmayıblar. Və insan da o enerjisini harasa çıxartmalıdır da, bu da onun bir rasionallaşma formasıdır. Bu da onun realizasiya formasıdır. Bu da insandır da və o da hansısa bir vəziyyətdə, yəni o partlayışdır. Mən bunları o cür başa düşülməsin ki, bu məsələlər, mən onların hamısına deyirəm ki, yaxşı eləyirlər filan. Yox, amma almanların bir məşhur sözü var, deyir, anlamaq, bağışlamaqdır. Yəni, insan qarşı tərəfi də anlamalıdır. Onların da dərdin sərin anlamalıdır. Onların, yəni, məsələn, tutaq ki, bir dənə müğənni, bizim müğənnilərdən biri bir dəfə bir şey paylaşmışdı. Mən sizi çox təsirlədi mənə. Dedi ki, mən bir də yemək şəkli paylaşmayacağım. Bir nəfər de yemək şəkli paylaşmışdım bir dəfə. Özü pişirdiyi qadını da yeməyə paylaşıb. Dedi ki, mən bir nəfər yazdı ki, mənim yoldaşım hamilədir, imkanım da yoxdur, o sənin yeməyi gördü, mən dinləyə yeməyəcəm falan. Bax, bəşəriyyət bu yetkinliyə gəlib çatmalıdır, yəni. Yəni, o başa düşməlisən ki, bunu sən paylaşanda, ha? Yəni, bu artıq hamınındır. Hamı onun içindədir. Və sən bir fərd kimi, bir cəmiyyətin bir vətəndaşı kimi, özünlə bağlı şeyləri falanlar deyil. Tural, bəs biz əli klaviaturaya çatan hər kəsdən bu qədər ali dəyərlərə sahib olmanı gözləyə bilərik mi? Əlbəttə gözləyə bilmərik. Real deyil. Amma real deyil. Bu bizim işimizdir, filosoflar. Yəni, hansı cəmiyyət gözləyə bilir? Bizim üçün real deyil. Ona görə də hüquq var. Bu dediyim ki, prosedurlar sadələşdirilməlidir. O, xüsusi ola bilsin ki, ayrı bir Türkiyədə vardı, ayrı kiber cinayətkarlıq polisi var, ayrı polisin növləri vardı, narkotik ayrı şey, ayrı bir şöbəsi var, məşğul olsunlar, yer açsınlar falan. Və Fərid bəy dediyi də hüquqi baxımdan son dərəcə, doğrudur hüquq praktikası baxımdan. Bu cəzalar yəni artırıldıqda, cəza çox adama verildikdə, cəzanın bir caydırıcılıq funksiyası var, çəkindirici funksiyası var. Məsələn, Azərbaycan praktikasına sizə bir də bağlı bir şey deyim, Azərbaycana xas olan hüquq praktikadır. Bir ara niquşlar falanlar çox yayılmışdı. Bəli, pandemiya dövründə çox vaxtda, hə, çoxlu şey, yəni fake də demək olmaz. Yəni bəlkə nə fiction demək lazımdır. Yəni fake. Yəni tamam belə şeylərdə quraşdırmada heç aidiyyatı yoxdur. Mən bir yazıb ki, külək gəlir, küləklə bir dənə şey olacaq. Onu elə məktəbə getmək, elə bir evdə hava udumur da. Belə-belə şeylərdə yəni. İbtan paltarları yığın. Ay, ibtan paltarı yəni düzəldə o şey 200 də baxaq. İndi bu cür belə hadisələr falanlar olur da. Yəni amma bizim Daxili İşlər Nazirliyi və hörmətli Eşad Məmmədov nə elədi? Əslində çox bir neçə nəfər həbs elədi. O adamları çıxartdılar efirdə, bu eləmiş, səhv eləmiş filan. Bu ondan sonra həqiqətən əhəmiyyətli dərəcədə azaldı. Mən artıq çox az dezo görürəm. Bilqeyt Sizadı yazıb düşüblər, arvadından da boşaltdırdılar. Yəni əsas sonra çip taxacı ilə filan.